İmam Hüseyn əleyhissalamın xütbələrindən. İmam Hüseyn əleyhissalam bu xütbəni Hür ibn Yezid Riyahi və əshabının Zihisamda onun Kufəyə tərəf getməsinə mani olduqları kimi Mədinəyə də qayıtmasına icazə vermədikləri zaman oxumuşdur. O həzrət Allaha həmd səna etdikdən sonra belə buyurdu. Ey insanlar! Sizə mən bu sözləri dedikdən sonra Allahın höccəti tamamlanmışdır. Mən öz istəyimlə sizə tərəf gəlmədim. Gəlməyimin səbəbi sizin mənə göndərdiyiniz məktublar və elçilərinizdir. Məktublarınızda belə yazmışdınız. İmamımız və rəhbərimiz yoxdur. Dəvətimizi qəbul et və bizə tərəf gəl ki, Allah bizi sənin vasitənlə hidayət etsin. İndi sizə tərəf gəlmişəm. Əgər sözünüzdə dursanız, sizin şəhərinizə gələrəm. Yox, əgər durmasanız, gəlməyimdən və sizə rəhbərlik etməyimdən narahatsınızsa, onda gəldiyim yerə qayıdaram.